Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya hərbi polisi Suriyanın cənubunda El Sueyda'da Wagner bölməsinin rəhbərini saxlayıb. Oxu24.com xəbər verir ki, bu barədə Səudiyyə Ərəbistanının El Hadas telekanalı mənbələrə istinadən məlumat yayıb. Telekanalın məlumatına görə Ximeymim aviyabazasında Wagner'in 3 yüksək rütbəli komandiri də saxlanılıb. Bundan əlavə polis deyir El Zor, Hama və Dəməşqdəki ofislərinə baş çəkib. Wagner'in nümayəndələri hələlik bu məlumatı şərh etməyiblər.